Ha, papa diye Aliyeva Güldeste. Ha. Ali yok. Kurban kızı. Kurban kızı ha. Bir daha buraya. Güldeste ha. Ali babam geldi. Burası ha. O da şu ayak taşıdır. Hayda. Ha, bu da biz familyası taşıdığımız babamız. Adıyla familya taşıyırıq. Koşa süt cəmaatı. Sizin gözünüzlə baxıram. Bu? Normal. Ramiz günü fakir gelin bana. Bu da, Xıdırov Bahadur. Bu? Salman oğlu. Soyuq bulaqdan. Bu? Ve burada niye defne olur papa? Bunun yoldaşı buna kızı bu. Ha. Gelip buna burada hastalık. Hayda. Allah rahmet eylesin. Gencede yaşaydı bunun oğlanları. O vakti geldiler çıktılar. Rahmetli Telman'la geldiler çıktılar. Bu kimin qəbridir papa? Bak burada öyle qəbirlər var ki üstleri götürülmüyordu. Bak bu qəbirde aşığı papa. Oxunmur ki kimindir? Bəri üzünü aşı ve ona göre. Bu qəbirde bilsən kimindir? Bağırov. Bağırova ha. Qaraqız ha. Bağırova Qaraqız. Ha, Allah rahmet eylesin. Burada iki tane koşa qəbir var papa. Bunlar da üzü üstü aşıb. Bak bu, bunlar kimin qəbri ola bilər? Bunun böyrün, hə, birini tapdım. Yani oxuyacağım. Hə, bilirəm. Hə. Nəsibov Müstəcəb Rəcəb oğlu. Hə. Bunda böyründəki yəqin Yusuf müəllim qəbridir. Bu bəri aşıb deyin hə. Oxunmur. Tosunu. Bunu mən deyirdilər. Deyirdim vallahi çəkmişəm qəbirləri. İndi oxudum bunun üstün ki deməli Müstəcəb kişinin qəbri budursa bu da Yusuf müəllimin olur. Hə, Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Bu da Yusifov Şir Məhəmməd oğlu. Şükür Məhəmməd oğlu. Varaşırın atası. 1886'da anadan olub, 1969'da da rəhmətəyir. Sonra, bax bu qəbir. Oxunmur, süslərin şeyi alıbdı. Mamır basıb. Mamır basıb, hə, oxuyam mən. Üstü belə beton verilib. Yox, ondan o tərəfdə var qəbir. Bax, sonra burada üstü götürülməyən qəbirlər var. Burada da Sabir. Sabir də bilirsən kimdir? Hı. Bir de bu Kənan müəllim gildən bəri var, Göhrə gilin evi. Hə. Hə. Ha, Allah rahmet eylesin. Buradan bir tane de qəbir de burada aşıbdı. Oxunmur. Daşı da qırılıb üz üstü aşıb bu. Ha, el olar. Bunu da şəkilinə güllə atıblar, şəkili gülləliyiblər. Şərəfsiz ermənilər. Bak burada da bir tane qəbir var. Baş taşı karşıya aşıb deyin, oxunmadı. Bundan sonra qəbri yoxdur burada. Qəbristanlığın setkasının cağları var. Bu da
var ki heç cür oxunmur. Yerləri sırası tanıyarlar. Hə, bu qəbiri çəkdik. Yəni burada başqa. Deməli bu Əli babamın qəbiridir. Hə, bax o daşın ayaq daşıdır. Yaxşı ki bunun üstü götürülmüyüb, amma. Yox. Bunu o vaxt Telman gətirmişdi bu daşları. Hə. Gətirib o daşı nənəmin baş daşı qoyanda ayaq daşında gətirib babama qoyduq ki qəbir bilinsin. Hə, sonra bax bu Quluyeva Abzəndə. Sen ne de bilirsen kimdi? İsa kızı. Bizim evin kabağındaki var idi, köyün evlerin kabağı. Papa. Burada şu gelin anası. Gel buraya. Qəbri qırıflar burada. Qəbri, qəbir batıbdır. Nədirsə qəbir açıqdadır papa. Musa kişinin qəbri. Allah rəhmət eləsin. Evet, sonra inşallahın qəbridir. O da kızıdır biri. O da oğludur Tofiq. Ha, inşallah deyirəm to. Biri kızıdır, biri Musa kişinin özüdür. Biri de oğludur. Biri de oğludur. Bak bu kimdir? Rızayev Cavan rəhmətə getdi, avariyaya düşdü, öldü. Ha, o İctimai tərəfdə deyirdilər. Ha, maşını aparıb qoymuşdular. Hə, Gül Əhməd. Allah rəhmət eləsin. Hə, şofir. O birisi kimin idi dedik. Hə, onu çəkmişəm. Sonra... Həmzənin idi o. O partida. Keçək. Amma üstü götürülməyən qəbirlər də çoxdur. Deyə, bax, bu da qəbirdir hamısı. Sonra buna baxdıq, yoxsa... Yer talışdı deyəsən. Hə, Məzar müəllimin. Hə. Atasının qəbri? Atasının qəbri. Hə. Allah rəhmət eləsin. Məkanları cənnət olsun hər birinin, hər biri burada yatanların. Allah rəhmət eləsin. Papa, kəndimin adamlara sizin əvəz ziyarət edirəm. Bu o da Yaqubun qəbridir. Ona güllə atıblar, bax. Yaqub kimdir, papa? Siyan müəllimin, Müşravanın qardaşı. Hə, Müşravanın qardaşı. Sumqayıtda Cavan bu da rəhmətə getdi. Allah rəhmət eləsin. Bax, onu gör nəsər gülləliyiblər daşı. Bu da Əsədova. Bu da anası da olacaq. Tamaşa. Anasıdır. Əsədova, Tamaşa. O da Siyan müəllimin olar. Qoyuyorum. Yox, o Şirov Rıza, o Rafaeldinin atası. Rafaeldinin atası. Hə. Kərim oğlu. Şirov 77-də rəhmətə gedirdi. Hə, o da son vaxtlar. Allah rəhmət eləsin. Bu birisi də kim idi? Dedik. Quluyev Kərim. O da Rızanın atası. Mərdanın babası. Hə. Gedək o deyə o tərəfə Etiqat rəhmətliyin qəbri də oradadır. Ona da ziyarət eləyək. Hamısını bir ziyarət eləyək. Çıxaq. Bu da papa. Hə. Quluyeva Xaxanım. Ən birinci qəbir bu qoyulub. Burada hə? Bu bilirsən kimdir? Xaxanım. Əmrastan müəllimi. Şirastanın anası. Hə. Ən birinci bax bu qəbir qoyulub. Qoşas. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. O da rəhmətli Etiqatın qəbri. İlandan gözlə bəyəxsi kimi qalar ayağının altında. Gəl, gəl, yoxdur heç nə. Bax, burada da qəbirlər var, heç üstləri götürülmür. Bu da qara mərmərdir, bunun sinə daşı durur, amma baş daşı yoxdur. Allah rəhmət eləsin burada yatanların hər birini.
öldürənlərin hamısına rəhmət. Amin. Bu da rəhmətli. Ay papa, bu qəbrin başını təzə yeşiblər. Bunu nə yeşə bilər ki? Ay, sümükləri çıxardıblar, ağzının çənəsi sümükləri zadı çıxıb şöyle. Ay Allah. Baxma, baxma. Ay dedem vay. Demək Qaratel rəhmətlinin qəbridir. Allah rəhmət eləsin məkanıca. Gəl öz qəbrlərimizdə ziyarət eləyə çıxaq. Bu da inşallah həmin talihin. Hə. Allah rəhmət eləsin. Bu da talihin qəbridir. Allah verdiyev talih. Ağaç nətər basıbsa buranı. O da inşallahın qəbridir. Bu da inşallahın qəbridir. Bə bu birisi kimdir papa? Bu birisi bilmirəm. Böyrümdədir üçüncü qəbir. Bu da mənim rəhmətli əmmin qəbridir. Allah rəhmət eləsin əmm sizə. Məkanınız cənnət olsun. Ruhunuz şad olsun. Bir gün biz sizi ziyarət edirik. Çəkəcəm. Çəkəcəm. Ay, bir saniyə az. Hə. Görün babamla qəbrin budur. Allah rəhmət eləsin. Bu da mənim babam. Üzünə bax, gülər şəkildə elə qəşəy düşüb. Bir də sizi öpüm, ya qismət gələrəm, gəlmərəm. Allah sizə rəhmət eləsin. Ata Allah rəhmət eləsin. 30 ildən sonra gəldim sizə ziyarətə. Həsən Şahverdiyev. Şahverdi oğlu. Quliyev. O da bir insan kimdir? Hə, bunu bildim. Volkan Gülməmsi, o İngilizce Həsənin babası. Hə, bildim onu. Burada bir dənə də qəbir var, papa. Aşıfdır. Qoy görüm arxası üstə aşıf. Görüm bunu oxuya biləcəm kimi. Deyəm bircə dəqə. Ələkbərova nədir? Sarıtel, hə. Həsən qızı, hə, hə. Pərvizin anası. Pərvizin, zavod. Pərvizi olsun, nabranda olur. Hə, zavod. Hə. Onun anası burada rəhmətə getmişdi. Hə, Allah rəhmət eləsin. Bu Həsən kişinin də qızıdır. Hə, Allah rəhmət eləsin. Məkan cənnət. Bir, oxunur da. Ay, baba. Hə, bu Baxşiş müəllimin qəbridir. Aliyev, Baxşiş, Məhəmməd Əlioğlu. Hə, Allah rəhmət eləsin. Bu da Həmmar müəllimin qəbri olacaq. Bu Baxşiş müəllimindir. O daşıdı, baş daşı daşırdıqlar. De, oradakı qəbir. Oradakı, o da rəhbər adındır. O? Hətta onun hələ qəbir yoxdur. 3 dənə qəbir etdi burada. Buna bak burada da işçilik qəbir. Qazdırmışlar he bunu. Bunu bəlkə. Bu da. Bak ortada da bir dənə qəbir var. Ne bilər? Yoxsa buradadır. Deyə buradadır.
Bunu dağıdıp kırıklayıplar. Yok bu kabirin taşları. Dağıdıp kırıklayıplar. So. Allah her birinize rahmet eylesin. Amin. Mekanınız cennet olsun. Her bir koşasuluya da öz kendini öz vətəninə gəlməyə arzu edir. Hamısına, hamısına qismət olsun, gəlsin bu məzarlıqları ilk ən birinci ziyarət eləsinlər. Sonra da bərpa eləsinlər. Bərpa eləsinlər, bəli. Yavaş-yavaş bərpa vaxtlarımız gəlir.